mən Savitskidən qaçqınam. Savitskidən çıxanda mən ağır xəstə idim. Uşaqlar bəyəndilər bu evi, gəldilər, aldılar. Mən də bu evi alanda bilməmişəm. Özə kimdən almışam? Əli adında bir nəfərdən. Əli adında bir nəfərdən aldım. Bircə dənə mən evə gəldim, baxdım. Bu daşı qoyublar bu kanalizasiyanın üstünə ki, bu kanalizasiya görünməsin. Sən demə evimin altından 8-9 dənə kanalizasiya keçirmiş. Sonra indi burada kanalizasiya sistemi yox idi. Sonra keçən illəri ki, burada kanalizasiya sistemi yoldan çəkdilər. Tokun da altındayım, bilməm şey, heç ona da baxmamışam. Çənləri qoyublar bura. Bu çən burada nəyə lazımdır? Sən mənim havamı alırsan. Sonra gəldim, aldım bala buranı. Alandan sonra da ki, sonra keçən illəri kanalizasiyaların hamısını bağlatdırdım. Və deydi, xahiş elədim ki, daha yoldan çəkilib bağladılar. Bütün qaldı su, evimin altı çökmə təhlükəsində. Baxın. Baxın. Mən bura bir dənə taxta salım. Bax, sudur. Bax, görürsən, hamısı bax, evimin altı sudur. İradə ilə, iradə icra hakimi Nurməmmədovdur da, hə? Familiyası. İradə ilə buna bax, getdikcə bələdiyə əli bunu bilə-bilə mənə çatdı, evimin altı suda çöküb, evim uçurma təhlükəsindədir. Evim uçurma təhlükəsindədir. Sonra bir baxın, mən 150 kvadratlıq evdə mənim hasara çəkiblər, bax. 150 kvadratlıq evin balaca demə görmədim. Bu boyda şey var, pəncərəsi şey var, tutublar məni. Elə bir 5-ci kolondur yəni. Hitlerin 5-ci kolonudur. Baxın. Mən elə gedib elə od qiymətinə burdan bu evi alınca oğlum. Mən elə gedərdim Biləcərdən Otaydan Bakıda doğulmuşam. Bakını 5 barmağım kimi tanıyıram. Biləcərdən alardım Otaydan, Bəritay, kəndə yox. Otay qamışlıq idi, qurudublar, satırdılar. 20 minə, 15 minə, orada elə 2 mərtəbə villalar satırdılar ki, gəl görəcək. Dedim, əşi, mən bilirəm, ora qamışlıqdır. Sən demə, bura hamıqdır, bura qamışlıq olmuyor. Bura qıçıqılıq masifi olub, bura əvvəldən heç olmuyor. Bura düzdür, o tərəflər qamışlıq olub, icra tərəfsar. Bax, oğlum, daşları töküblər, ona bax. Bak bir dənə neçə dənə əncil ağacı, əkdim hamısı yandı. Bax görürsən, Əli JEK-in müdiri dəllallıymış. Bir dənə adam demədi ki, Əli kişi adamdır. Ki hansı idarəyə gedirsən, deyirsən, kimdən evi almışsan, deyirəm Əlidən JEK-in müdirindən. Deyir, o adamdır. Hamı təhqir eləyir onu. Və sən dövlət məmurusan, sən bu dövlət məmuru vətəndaşı bu cür aldadar, hə? Hər şeydə yıxılır, hara icraya gedirsən, prezident bir. Adı prezident səni nümayəndə qoyub, İradə Nurməmmədova. Səni qoyub bura, xalqa xidmət elə günə. Yoxsa daha sənə deməyib ki, bütün abdeklər aç günə sənindir, xalqın başını kəs günə, xalqa zülüm elə günə. Bu, səni prezident qoyub ki, cəmaata zülüm elə. Prezident deyib ki, xalqı yola verir günə, xalqı dolandırır günə. Bax, bu daşlar bax, buradan çıxır. Buranı da işləmək üçün gəldi, dedi ki, torpaq da gətirirəm, nə biləm, nə minmat verir günə. Bunların hamısını daşıyım, aparım. Doğludur burada. Bunu Allah götürür, daşlara bax, olur. Kombi yox idi. Mən kombi aldım. Kombi aldım, qoydum bura gələndə. Burada da kombinin motoru var idi. Bu motora yağış yağdı üstə. Buna bax da satdığı şeyə bax günə. Satdığı JEK-in müdiri indi digahda bələdiyyə sədridir. Bura bax, kombi yan. Bunu yaxşı ki, avtomat attı. Kombində yaddaşı pozuldu. Od qiymətən aldığım kombi yox oldu, məhv oldu, getdi. Apardım, heçin heçiyə satdım. Bu belə bala, bu da bax, satdığı bu evdir. Mən xəstə idim. İnanın ki, huşum başımda deyildi Savitskidən çıxanda. Elə bir vəziyyət deydim ki,
Çünki orada da mübarizə aparırdım ki, tarixdir, sökməyin, qoy qalsın, gələcək nəsillər bizi sövəcək. Get, adam tarixi məhv eləməz. Orada yaxşı filmlər çəkərdirlər. Bütün dünya artistləri gələrdi orada, damı-damı filmlər çəkərdirlər. Baxın da, bax, aldığım ev budur, od qiymətinə. Bax, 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 zirin daşımaqdan neçə də var. İndi uşaq-muşaq gələndə maşınlarının böyrünə qoyuram, attırıram, elə nə doluydu bura. Nə qədər bu yerdən çıxar? Əli elə qudurub ki, bütün xırdalanı İradə Nurməmmədovun icra hakimi ilə Əli Cekin müdürü zəbd edib. Neçə dənə obyekti var? İndi onlardan da çəkiliş aparacağım sizin üçün. Ola bir şey olsun, öyrənmişəm neçə dənə obyekti var. Sən dövlət məmurusan, sən insanı aldatmağa, səni qoyublar ora ki, prezident ora səni qoyub ki, xalqa xidmət eləgin. Yoxsa sən xalqın başını tərksinə ki, bəs türündə bu xalqa bu qədər zülüm elədi özdə. Zülümümüz Allah ərişə çıxıb, ərişə çıxıb zülümümüz. Bax, mən bu evi bu adamdan almışam. Bu adamdan almışam. Bu sevdanı da bilməm necədirsə, səndən almışam, səni tanıyıram. Sifətinə bir baxın, adam o qədər rüşvət yiyiblər ki, o qədər rüşvət yiyiblər, insanın cildindən çıxıblar. Mənim indi 70 yaşa haqlamışam. Kişilər vardı qabaqları, haram yemirdilər, yaxçı vidi fasonları vardı. Bax, bu deyil oğlum, bu mənim bütün sənətlərim. Bax oğlum, bu mənim texniki pasportum. Bax, baba, arxada mənim, baba, görürsən, bu mənim obyektimdir. Bax, bu da evlərimdir, bu sənətimdir. Özü də ki, siz təsəvvür edin, görün, neçə dənə pəncərə var? 1, 2, 3, 4 dənə pəncərədir. Bu aşağılar sayılım. 4 dənə pəncərədir. Əli Cekin müdürü bağlayıb o pəncərələri bilib satacaq, dəllaldır, axımaq verdi. Bağlayıb, satıb oranı bələdiyə ilə ikisi bir yerdə, iradə icra hakimi iradə ilə bir yerdə satıblar. Onun pulu ilə də ki, buranı bir də təmir edib, maklirdir də, dəllal, nə deməkdir? Bu belə oğlum, bu mənim çıxarışım, çıxarışım. Harada bu? Hamam, tuvalet, koridor, 150 kvadrat sənətdə yerdir. Bunun pəncərəsi yox. Dedim, nə olacaq pəncərə? Dedi, açılacaq. Maklerdən dedi, aça bilərsən. Sonradan öyrəndim ki, mən oradan pəncərə aça bilərəm, ev tikiblə, bələdiyə ilə. Bu pəncərə yox, mən burada yaşlardımam, nəfəs ala bilmirəm. Bir qonaqlara gələndə də adam xəcalət çəkir. Gələ, bax, onun da pəncərəsi yoxdur. Yələ, pəncərəsi yoxdur. Belə zülüm olar oğlan. Hə? Dostoyevskidən didərdin saldınız. Dedi, qəybiyyət dövlət əhəmiyyətli söküntüdür, çıxdıq. Bəs daha demədik ki, gəlsin icra hakimi ilə, bələdiyə, Jekin müdürü Əli, indi digərdə kənd səviyyəti işləyir Əli. Qoy onun familiyasını buradan götürüm. Dostoyevskidə başım faciədə idi, dedim, dövlət adamıdır. Alın evi. Yəqin ki, dövlət adamı məni aldatmazlar. Hamı dedi ki, bura belədir, elədir. Tokun altında ev satarlar. İradə Nurməmmədovadı, Gülməmmədovadı, bilmirəm. İcra hakimi. Bələdiyə. Tokun altında ev satarlar. Sən cibri dolduracaqsan, vətəndaşlar zülüm çəkəcək. Hə? Hanı sizin ədalətiniz? Budur mu ilahi ədalət? Hə? Pul yığırsınız, deyirsiniz, qorucu aparacaqsan, hə? İradə qorucu aparacaqsan, ya bələdiyə qorucu aparacaqsan, hə? Bax, ay oğlum, kanazas idarəsinə, başı problem niyə gedmişəm 20 yanvarda, köçərinin yanına? O bunu gəlib təmizləmir, mənə açmır, iradədən qorxur. Deyirəm, abala, iradə kimdir ki qorxur? Sabah Kristosu laxlasa, iradə heç kimdir. Bu bələdiyə sədri, mən sizə səslənirəm. Bu millətin hamısı aciz deyil, biz cahil deyil.
Mən 70 yaşa axlamışam. Bələdiyyə görün də, maddə 146.1. Bələdiyyələrin məsuliyyəti. Bələdiyyələr bələdiyyə qulluqçuları ilə birlikdə bələdiyyə qulluqçularının qanuna zidd hərəkətləri və hərəkətsizliyi nəticəsində insan hüquq və azadlıqlarına dəymiş ziyana görə onların təminatının pozulmasına görə mülki məsuliyyət daşıyır. Hə? Şey bax, ora bax. Burada kanalizasiya ümumiyyətlə olmuyor quşçuluq məsulində. O kanalizasiyanı keçən illəri çəkəndə bax bunu təzə çəkdi. Mənim kanalizasiyaya gələn borumu saldı içəri, su da levi. Buna da bələdiyyə kordur, iradə kordur. Gözlərinlə heç nəyi görmürlər. Sən kimsən ki, götürmüşsən mənim evimin qabağında bərbərxana açıb, hə? Gəl bura. Bura bax. Suyu elə belə işlədi. Ondan sonra kanalizasiyanda elə belə işlədi. Dövlətə pul ödəmir. Dövlət malına xəyanətdir bu. İradə ilə bələdiyyə pul ver, nə istəyirsən elə gələ, namusları verir. Oğlum, bir damcı, o da yine görmədim, 2 metr bank belə, tutublar, evdən çəkiliş apardım, ha. Gördüm, pəncərəm yoxdur. Burada bir damcı boş sahə qalır, bələdiyyə ilə icra hakimi onu da satır. Ha, nəyə misiniz bu qədər pulu? Onsuz aptekilər zəbdər, bütün xırdalarını zəbd eləmişsiniz də. Qoy onu şirin yemək olar, şirin yeməyən acı qusulanıb. Bax, mən niyə nəfəs ala bilməyim, hə?